Səbail rayon məhkəməsində İmişli rayon icra hakimiyyətinin sabiq başçısı William Hacıyev barəsində həbs qəti imkan tədbirinin müddətinin uzadılması ilə bağlı istintaq orqanının təqdimatına baxılıb. Kanal 13 APA-ya istinadən xəbər verir ki, hakim Mədinə Bağırovanın sədrliyi ilə keçirilən prosesdə qəbul edilən qərara əsasən William Hacıyev barəsində seçilmiş həbs qəti imkan tədbirinin müddəti daha 3 ay uzadılıb. Qeyd edək ki, İmişli rayon icra hakimiyyətinin başçısı William Hacıyevin icra hakimiyyətinin sərəncamında olan vəsaitlərin sosial yardım adı altında bir hissəsini ələ keçirilməsi, eləcə də ölkə ərazisində xüsusi karantin rejiminin tələblərinin pozulması ilə sərbəst hərəkət etmək üçün bəzi vətəndaşlara saxta arayışların verilməsini tapşırması, vəzifə səlahiyyətlərindən sui-istifadə etməklə mənimsənilən pul vəsaitlərini sahibliyində olan yaşayış evində qəbul etdiyinə əsaslı şübhələr müəyyən olunub. 2020-ci ilin may ayında William Hacıyev Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə ittiham edilərək barəsində həbs qəti imkan tədbiri seçilib.